Əfqanıstanda koalisiya qüvvələrinin pilotsuz təyyarədən açdığı aviazərbə nəticəsində əvvəllər Taliban üzvü olmuş, sonradansa IŞİD qruplaşmasının Pakistan və Əfqanıstandakı liderinə çevrilmiş Hafiz Səidin həlak olduğu barədə xəbərlər yayılıb. Əfqanıstan Kəşfiyyat İdarəsinin yaydığı məlumata görə Səid cümə günü gecə saatlarında Nəngəhar vilayətinin Acıhind şəhərində həyata keçirilmiş dron hücumu nəticəsində öldürülüb. Aviazərbə nəticəsində IŞİD liderindən başqa 30-a yaxın yaralının da zərərsizləşdirildiyi bildirilir. Pilotsuz təyyarə ilə həyata keçirilən əməliyyat Əfqanıstanın Kəşfiyyat İdarəsinin təqdim etdiyi kəşfiyyat məlumatları əsasında gerçəkləşdirilib. NATO qüvvələrinin Əfqanıstandakı təyinatı ilin əvvəlində dəyişdirilsə də koalisiya qüvvələri ara sıra dron hücumlarını həyata keçirə bilir. IŞİD qruplaşması hələ ki özlərinin Korasan bölgəsi adlandırdığı Əfqanıstan və Pakistan üzrə liderlərin öldürülməsi xəbərini şərh etməyib.